Oktyabrın 17-sində Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Füzuli rayonunda səfərdə olublar. Dövlətimizin başçısı Füzuli Ağdam avtomobil yolunun işğalı zamanı dağıdılmış Füzuli rayonunun Dövlət Yarlı kəndində yeni ağıllı kəndin təməllərini qoyub. Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Füzuli Beynəlxalq Hava Limanında yaradılan şəraitlə tanış olublar. Dövlətimizin başçısı Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Füzuli şəhərində rəqəmsal yarım stansiya idarə etmə mərkəzinin təməlini qoyub. Sonra Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Füzuli mərkəzi şəhər parkında yaradılacaq şəraitlə tanış olublar. Burada ağac əkiblər. Dövlətimizin başçısı ilk yaşayış binalarının təməlini qoyub. Sonra Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva rayon ictimaiyyətinin nümayəndələri ilə görüşüblər. Daha sonra dövlətimizin başçısı Füzuli Memorial Kompleksinin və Füzuli şəhərinin təməl daşını qoyub.